Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Paytaxtın Suraxanı rayonunda azyaşlını girov götürüb öldürəcəyi ilə hədələyən şəxs zərərsizləşdirilib. Dinin mətbuat xidmətindən redaktor Azza bildirilib ki, axtarışda olan əvvəllər hərbi və digər cinayət əməllərinə görə məhkum olunmuş Hay Əhmədov saxlanılarkən polis əməkdaşlarının qanuni tələblərinə qəsdən tabi olmayıb, müqavimət göstərib. Uşağı girov götürərək boğaz nahiyəsinə soyuq silah dayayaraq onun həyatına təhlükə yaratmaqla qeyri-adekvat hərəkətlərini davam etdirib. Ona dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, sonuncu buna məhəl qoymadığından ətrafda olan şəxslərin və azyaşlının təhlükəsizliyi nəzərə alınaraq, Hay Əhmədova polis əməkdaşları tərəfindən xidməti silah tətbiq edilərək zərərsizləşdirilib. Faktla bağlı araşdırma aparılır.